Azərbaycanın 2023-cü ildə sentyabrın 19-20-sində həyata keçirdiyi antiterror əməliyyatından sonra 173 nəfərin mayitini taparaq Ermənistana təhvil verib. Bu barədə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasına məlumat verilib. Qeyd olunub ki, Dövlət Komissiyası Ermənistanın eyni adlı qurumunun hərbi əməliyyatlarda itkin düşmüş şəxslərin taleyinin müəyyən edilməsi sayəsində əməkdaşlığa hazır olması barədə mətbuatda verdiyi açıqlamanı müsbət qarşılayır və hər zaman olduğu kimi bu istiqamətdə səylərin birləşdirilməsi dəmsnə məqbul sayır bildirib ki Azərbaycan beynəlxalq humanitar hüquq normalarını və üçtərəfli bəyanatın müvafiq müddialarını rəfər tutaraq Rusiya sülhəramlı kontingentinin və beynəlxalq Qızıl Xaç komitəsinin yaxından iştiraki ilə Ermənistan tərəfinə hərbi əməliyyatların aparıldığı ərazilərdə axtarış işlərini həyata keçirmək üçün hər tərəfli şərait yaradıb. Nəticədə 44 günlük müharibədən sonra 1713 nəfərin 2022-ci il sentyabrın 12-14 aralığında Ermənistan-Azərbaycan şərti sərhədində baş vermiş hərbi münaqişədən sonra 157 nəfərin 2023-cü il sentyabrın 19-u 20-sində həyata keçirilmiş antiterror əməliyyatından sonra isə 173 nəfərin maydı tapılaraq Ermənistana təhvil verilib. Bildirilib ki, 1-ci Qarabağ müharibəsində 3890 Azərbaycan vətəndaşı Dövlət Komissiyasında itkin düşmüş şəxs kimi qeydiyyatı alınıb və 2024-cü ilin yanvarın 1-inə olan məlumata əsasən onlardan yalnız 25 nəfərin qalıqları əyniləşdirilib. 1-ci Qarabağ müharibəsində itkin düşmüş 54 Azərbaycanlının taleyi Azərbaycan cəmiyyətini ötən müddət ərzində daha ciddi narahat edib. Belə ki, 1998-2001-ci illərdə daxil olmuş məlumatlara əsasən, 1-ci Qarabağ müharibəsi zamanı əsir gürov götürülən həmin 54 Azərbaycan vətəndaşına Ermənistandakı və vaxtilə işğal altında olmuş Azərbaycan ərazilərindəki saxlama yerlərində Beynəlxalq Qızıl Xaç Komitəsi baş çəkib və onlar bu qurumun rəsmi qeydiyyatında olublar. Lakin sonradan onlardan 17 nəfərin meyiti Azərbaycana təhvil verilib, 4 nəfərin sonrakı taleyinə aydınlıq gətirmək mümkün olmayıb. 33 nəfərin saxlama yerində öldüyü bildirilsə də, meyitləri qaytarılmayıb. Eyni zamanda Dövlət Komissiyası itkin düşmüş soydaşlarımızın dəfin yerlərinin naqlarışı prosesinə, kütləvi məzarlıqların yerləri barədə kifayət qədər məlumatlara malik və 1994-cü ildədək Ermənistan tərəfindən döyüş əməliyyatlarına rəhbərlik etmiş səhra komandirlərinin və digər silahlı hədli şəxslərin cəlb edilməsini zəruri hesab edir. Dövlət Komissiyası olaraq hər iki tərəfə aid itkin düşmüş şəxslərin naqlarışlarının təmin edilməsi sayəsində Ermənistanın müvafiq strukturları ilə dəqiqlik, şəffaflıq prinsiplərinə riayət edilməklə və qarşılıqlı etimad mühitində əməkdaşlığa hazır olduğumuzu bir daha bəyan edirik, deyə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının məlumatında bildirilib.